Və mən buradan Atıfə səhər verilişinə sağ ol deyirəmsə, artıq buradan ondan sonra verilişindən hər bir kəs salamlayıram və salamlamamı da yaxşı, indi söylədim. Bir iki dəqiqədən sonra maşın şounu tərk etmiş İlhamə Bədalova gələcək, bir çox sirlərin üstü açıqlanacaq və bir çox müəmmalı söhbətləri açıqlama gələcək və artıq bəlli olacaq, çünki mənim telefonuma gələn zənglər, yazılan bir sıra məlumatları hamısını təqdim edəcəyik. Nələr oldu və nə yalanlar ortaya çıxdı və bu yalanları söyləyənlərin adları hallanacaq. Bütün bunlar irəliləyən dəqiqələrdə. Ondan sonra da Vüqar, sən burada əyləşdirsə zəhmət olmasa, xoş gəlmişsən. Buradan salamlaya bilərsən tamaşaçılarımızı. Mikrofonla zəhmət olmasa. Salamlayıram hamını və irəliləyən dəqiqələrdə doğrudan da siz bəzi məqamların burada ekskluziv açılışını görəcəksiniz və bir sıra burada maşın şouda olan qaranlıq məqamları biz açıqlayacağıq ki, orada nələr baş verir. Əlbət ki, belədir və əlbət ki, məndən sadə xatır salma tamaşılarımızı. Sən üçün çox darıxmışdıq. Mən də salamlayıram hər kəsi. Sabahınız xeyir olsun. Və inşallah ki, burada siz deyən kimi çözüləcəkdir hər bir şey. Heç nə gizli qalmayacaq. Biz də öz ansamblimizla bir yerdə əlimizdən nə gəlir, bu məsələlərə öz münasibətimizi bildirəcəyik. Çox gözəl, çox gözəl xatirə. Və uşaqlar, siz də xoş gəlmişsiniz. Xatirə qəbul eləyək. Biz əyləşmirik. Biz əyləşirik. Sən əyləşməyə sənə bir gün yoxdur. Hara gəlirsən? Sən mikrofonu götürürsən, sən bir gün efirdə əməlli baş işləyəcəksən. Bugün canlı. Canlı, sevirəm canlı ifaları. Sən də xatirə şou görürsün. Bəli, biz başlaya bilərik, daha sonra söhbətimiz olacaq. Xatirə buyur, ifa sizdə uşaqla, başlaya bilərsiniz. Christmas.
təşəkkürlə bir nəfəsə. O yuxarı zili necə götürdün sən elə? Onu zülümlə. İndi hamı deyəcək ki, görəsən. Və əziz tamaşaçılar, bəli, bu gün bir çox məsələlərə aydınlıq gətiriləcək, bir çox məsələlər çözüləcək və bu gün elə beləcə burada bizim sevimli müğənnimiz. Deyim, nə demək istəyirdin? Nə demək istəyirdin? Deyir, indi hamı deyəcək ki, veriliş cansızdır. Yox, yox. Yox, canlıdır. Bilirəm canlıdır. Acaba veriliş canlıdır. Səs gedir. Səs gedir. Bəli, bəli, var. Deyirəm, indi hamı deyəcək ki, görəsən orada nə var idi ki, xatirə onu içdi, səsi açıldı. Ha, xatirə, səs eliksiri verildi, səs bülbül kimi. Əslində, üzr istəyirəm, əslində boğazım ağrıyır, bax, ağzımda dərman var. Allah, irəm. Sadəcə olaraq, bəli. Dodağım qurudum. Xatirə, xoş gəlmişsən. Gəl, sübut elə ki, oradan da açaydı. Yadında saxla ki, heylə şeylərlə oxumaq olmur. Hə, yox, o dərmanla istəyələndir. O səs ki, buradan olmadı ya, gəlmədi ya. Sər söz-söhbət axtarır. Axtar, bəli. Amma söz-söhbət yox, xatirə elə. Söz-söhbət axtarmıram, söz-söhbət özü gəlir. Söz-söhbət özü gəlir, biz istəmədən gəlir. Və artıq neçə gündür, artıq gündəmi zəbd eləyib bu məsələlər. Və biz də artıq dedik, bu məsələni çözək ki, mənim telefonuma gələn zənglər, yəni Vüqarın telefonuna gələn zənglər, ATV-nin telefonları... Mənlə bağlı. Ümumi də. Sən də yaşlı, bu nədir söhbətlər, valla, bu söhbətləri də çözək, bitsin. Bu günləri burada çözək, amma inanın Allaha ki, elə bir problem yoxdur. Hamı ilə münasibətim çox gözəldir, valla. Biz Günay İbrahimli ilə əlaqəsində dedi ki, elə şey olmayıb. Gördün, görürsün, seçki yadında. Əziz tamaşı, biz Günay İbrahimli ilə əlaqə saxladı. Dedi ki, ay balam, belə şey olmayıb. Bunu yazanın barmaqları sınsın, sınmasın. Can. Bir dənə də şey var ki, bu müğənnilərin, bu köməkçiləri nə qədər çox olanda o qədər pis olur da vəziyyət. Həm də ki, o vasitəçi söhbəti bilmirəm də niyə lazımdır. Kimi-kimə sözü var ki, zəng gelib deyə bilər. Buyur, xatir. Məsələ burasındadır ki, bəlkə də onun heç xəbəri də ola bilsin, olmasın. Amma mən öz Instagram səhifəmdə bütün qaranlıq qalan məqamlara açıqlama gətirmişəm. Və bu söz-söhbət adi bir balaca yüngülvari içimdə olan sözlər idi onlar dedim. Yəni, elə bir problemim yoxdur onlarla. Çox şükür. Hamısı ilə görüşürəm, öpüşürəm. Yəni, heç inan Allaha ki, Günay heç bunu bilmir bəlkə də. Maşın şovdakı iştirakçılar kimi də hamı görüşür, öpüşür. Maşın şov iştirakçılar kimi də görüşür, öpüşür. Mən maşının xalq artistiyəm, mən maşını evdə deyəm. Ay Allah, ay Allah. Maşın o maşından bir evdə. Deyirəm ki, yəni, bilirsiniz, hərdən verilişin formatına uyğun. Bəli. Bir də görürsünüz ki, məsələn, sual verirlər ki, bu müğənni haqqında nə deyə bilərsin? Fikirləşirəm ki, mən Günay gözəl müğənnimizdir. Çox super mahnılar ifa eləyir. Özü çox qabiliyyətli qızdır. Həddindən artıq mədəni qızdır. Yəni, mən onun haqqında... Nə deyə bilərəm ki? Əgər görməmişəmsə, mən nə deyə bilərəm? Dedim ki, mənim ondan bir bağlaca incikliyim olub. Doğrudan da indi fikirləşirəm, heç bəlkə də Günayın xəbəri olmayıbdır. Bu, normal bir şeydir. Yəni, mən o verilişdə deməliyəm də, incikliyimi bir bağlaca da olsa deməliyəm ki, bax, Vüqarın bu xasiyyəti xoşuma gəlir, bu xasiyyəti xoşuma gəlmir. Bu, normaldır, qurban olun. Fikir azadlıq olmalı. Məsəl üçün, Ramal haqqında gözəl sözlər demişəm ki, Ramal doğrudan da Ramal dəhşətli bir musiqiçidir, dəhşətdir Ramal. Amma Ramalın bir dənə xasiyyəti vardır. Səhər yuxudan oyatsan, xatirə. Bir dənə o maşından mən səni bağışlayaram. Ramalı səhər yuxudan oyadı, verilişi gətirəsən. Doğrudan, inşallah Allah qoysa eləyərəm. İnşallah, inşallah. İnşallah Allah qoysa. Ramal o gün mənə zəng eləyib, deyir ki, müxbirlər mənə zəng eləyir, deyirlər ki, bəs xatirə sənə haqqında bəs belə deyib, də belə deyib. Bəs sən nə deyirsən? Deyirəm ki, yaxşı eləyib. Deyirəm, ay Allah, kaş ki biz hamımız belə olaq, hamımız belə olaq. Onda biz bir-birimizə bax, ürəklə deyə bilərik ki, ay Yusuf, niyə keçən dəfə mənim xətirmə dəydin? Niyə dəydin? Və yaxud da sən də deyərsən ki, xatirə, bilmirsən niyə dəydin? Bu şeyə görə dəydim də. Normal bir-birimizə sözümüzü deyək. Olar hamısı mənim bacı qardaşlarımdır. Özdəki üzümüzə deyək. Yəni ki, orada, burada deməyək. Üzə deyilsin. Əlbəttə. Üstəlik də, biz oxuduq Mir Yusifin ifasını, bəyənməmişdin Mir Yusif, yəni klub müğənnisi. Görürsünüz, başqa cürə anlaşır. Mən onu bəyənirəm, həddindən artıq çox bəyənirəm. Amma, yəni, klub müğənnisi pis deyil. Tarkan da klub müğənnisidir. Nə olub ki, bəyən? Megastardır, məsəl üçün, dünya tanıyır onu. Normaldır, əladır. Məsəl üçün, mən Murad Arifi deyirəm, mənim oğlum üzr istəyirəm. Axşam saat 1-ə qədər biz onu yatızdıra bilmədik. Mən baxıram, deyirəm ki,
10-cu dəfədir Murad Arifin mahnısına. Ha, baxır ona. Mən də gəldim, girdim içəri dünən, birinci dəfə idi. Deyirəm, Emil, sən buna qulaq asırsan, bu mahnıya? Deyir ki, hə. Deyirəm, mən valla bilməzdim. Murada yazmışam ki, Murad, bu uşaq sənə bütün günü qulaq asır, Allah haqqı. Özüm də qulaq asdım, gördüm, çox super bir mahnıdır. Şirin, oğul anamın mahnısına qulaq asdım, özgəyən mahnısına qulaq asır. Hərdən mamaya da qulaq asır. Hərdən, görürsün. Vüqar, hərdən. Uşaq evdən, misal üçün, eldənizdə elədi. Oğul, eldənizin mahnısına qulaq asır. Məndə uşaq evdə qulaq asır, ancaq o mənfi 40 dərəcə. Rafın mahnısına oynaq. Bəli, hə. Görürsünüzmü? İndiki uşaqlar, indiki gənclər belədir. Zamanın tələbi məsəlçün, belədir valla. Bəli, Miri Yusifə qulaq asır, ondan sonra Murad Arifə qulaq asır. Bilirsən, uşaqlar da temp istəyir. Uşaqlara da o lazımdır. Sən tempdə oxu, oğul Emil sənə də qulaq asır. Bilirsən necədir? Mən axı İslam Rzayevin tələbəsiyəm. Mən çalışdığım qədər onları da eləyirəm. Amma sırf o yolda ola bilmirəm də. Mən çatdırmıram ona. Anladıq, anladıq. Sən bir elişə çatdırarsan. Əziz tamaşaçılar, bizim söhbətimiz davam edəcək. İrəliləyən dəqiqədə İlham Bədəlova studiyamıza gələcək. Bir sıra yəni məsələlərə aydınlıq gələcək. Ondan sonra da həyəcan, gərgin anlar, üzə çıxan məqamlar. Maşın şovunu yenicə tərk edən aparıcı İlham Əbədəlova studiyamıza gələcək. O, hansı qaranlıq məqamlara aydınlıq gətirəcək? Diqqətiniz bizdə olsun. Birazdan çox sirlər açılacaq. Çox sirlər açılacaq. Çox sirlərin üstə açılacaq və çox şey çözüləcək burada, əziz tamaşaçılar. Və İlham Bədəlov studiyamız, İlham, xoş gördük səni. Sükut pozulacaq. Sənsən, bəli, sükut, sənsən mi bu? Sabahınız xeyir olsun. Bütün izləyiciləri də salamlayıram, sizi də, burada olan əməkdaşlarımızı da. Və səni belə güləriz görürəm, yəni o, deyədim, hadisələrin etkisi, yəni təsiri səndə yoxdur hazırda. Yaxşısan, əhval yox, elə şov vaxtı da məndə heç bir təsir olmayıb, mən heç bir zaman kiminsə və nəyinsə təsir altına düşən insan deyiləm. Hər amma zamanda... tamaşaçı səni elə gördü. Yox, tamaşaçıya məni elə təqdim etdilər. Bəli, oradakı iştirakçılar. Tamaşaçı məni elə görsəydi, mən 16 ildir efirdəyəm, ən azından bəli. Görərdi. Amma məni elə təqdim etdilər və elə qarışıq, də göstərdilər. Mən qarışıq səni orada elə gördüm. Və səni ilə təqdim edir, İlhamı agresiv, İlhamı hamıyla münasibəti pozdur, İlhamı hamıya qarşı son dərəcə pis münasibə bəsləyir və İlhaməni orada əməlli başı təkilədilər, vüqar-vüqarlı. Bir şey demək istəyirəm, Yusuf, bax, indi 16-cı maşındır, 14 maşında mən iştirakçılarla birgə olmuşam, özüm də iki dəfə iştirak eləmişəm və oradakı bütün gedən momentləri yəni izləmişəm də dərindən. Sözüm onda deyir, ondadır ki, o maşında var oyuncu, var oyuncaq. İlhamə oyuncu olub. Bax, xatirə oyuncudur, İlhamə oyuncudur. Var oyuncunu biz bəyənə bilərik, bəyənməyə bilərik. Amma abi, oyuncu olmaq lazımdır. Bir dəfə deşdim, oyuncu və oyuncaq. Bəli. Aha. Biri də var oyuncaq olur. Orada kimisə... hansı iştirakçını oyuncağına çevirmək. Bəli, oyuncağına çevirsən. İlhamə xanım da qəşək dedi ki, mən oğlan adı neydi o, Vayner. Onun, o oyuncaq. Hüseyin Əzimcadə tərəfindən. Hüseyin dedi ki, oyuncaq idi. Kimlərinsə əlində. O, həmən məqam, məsəl üçün, Roza Zərgərinin əlində oyuncaqdır. Biz Rozanın oyununu bəyənə də bilərik, bəyənməyə də bilərik. Amma Roza da oyuncudur. Abbas da oyuncudur. Onlar oyuncudurlar. Orada oyuncaq onda vüqar-vüqarlı fikrin kimdir? Var orada oyuncaqlar var. İlham, orada oyuncu kimiydi, oyuncaq kimiydi orada? İndi oyuncaqlar bir-bir atıldıqca başa düşəcəklər oyuncaq olduğunu. Aha. Və oyuncular qalacaq. Oyuncular qalacaq. Yəni, şovunun sonuna yaxın oyuncular bəli. Qalacaq. Və çox qəribədir. Niyə görə ATV əməkdaşları orada bir-birinə qarşı neqativ münasibətə bulundular? Bu açıqlayım ki, çox da xoş olmadı tamaşı tərəfindən, özəlliklə ilə bizim tərəfimizdən də. Sözün açığı... Burada səni də burada bax göstərmək olur. Bəli, sözün açığı mən heç inanmırdım ki, 7 gün dayanam orada. Düşünürdüm ki, 3 gün, 4 gün. Hətta 3-4 günə görə də paltar, geyim, libas götürmüşdüm. Bunu hamı da bilir. Son 2 gündə paltar axtarışındaydım. Yəni, özümə də təəccüblü gəldi ki, necə olur ki, mən hələ də qalıram. Və biraz öncə çox gözəl bir şey dediniz ki, İlhami hamıya qarşı köbut münasibətdədir. Bəli. Bu köbut münasibətimi son günlərdə gördülər nədənsə. Və eyni gündə oldu nədənsə hər bir şey.
Yəni deməyim odur ki, 6 gün, 5 gün yaxşı idim, 6-cı gün pis idim. Sənin orada bir ifadə, baxışı olan o bir ifadə. Açıqlama verəcəm hər şeyə, bütün izahatını verəcəm, tamaşaçılar da izləsin. Əlbəttə, hər birinin də söz haqqı var, onlar da efirdən elə qismət olsun, necə deyim, oyuncu aparsın maşını, hətta ondan sonra da müsahibə verib açıqlama versinlər. Amma oyundan çıxmağım bir çox suallara cavab verdi. Birincisi ona görə ki, tamaşaçılar hər zaman bir tərəfi eşidir, digər tərəfdən xəbərsizdir. Yəni kamera arxasında nələr baş verirsə onlar görmür. İndi hal-hazırda da bizi izləyəndə yalnız o çərçivədən, qutudan nə görürlərsə odur. Amma reklamlara ayrılanda bizim də müəyyən səmimi söhbətlərimiz olur. Mən tamaşaçılara buradan çatdırmaq istəyirəm. İlk növbədə Murad Dadaşova və onun bütün əməkdaşlarına təşəkkür eləmək istəyirəm. Biz də təşəkkür edirik. M qrupun doğrudan da əməkdaşlara əjdahadır. Yəni bunu gülərək demək istəyirəm. Və mənim oyundan çıxmağım bir daha sübut elədi ki, bu oyun ədalətli şəkildə təşkil olunub, bəli, ATV-nin qurması deyil. Bəli. Necə ki yazırdılar ki, ATV öz simasını oradan uzaqlaşdırmaz və s. Bəli. Burada SMS-lər həlledici rol oynayır, tamaşaçıların rəyi, sevgisi rol oynayır. Çox normal. Yəni Murad Dadaşovun hər hansı bir istəyi olsaydı, inanın ki, hər birimiz orada məşhur insanlarıq. Bəli. Və ən azından maşına sahib olmasaq da adımız qalib çıxsın deyə hər müqaviləyə imza atardıq. Bəlkə səhv deyirəm, Xatirə xanım. Amma orada hamı məşhur insandı və orada toplaşmışdıq ki, ədalətli şəkildə oyun oynayaq. İndi kimi güclüdür, kimi zəifdir. Mən sadəcə zəif yox, ən güclü rəqib idim. Və bilirdilər ki, mən finala qalsam, mən yuxusuz da qalacam, ac da qalacam, susuz da qalacam, fiziyoloji ehtiyacları da ödəmədən dayanıb dözə bilərəm. Çünki sutkalarla yuxusuz qalıb kompüter arxasında montaj eləyən insanam. Ona görə də məni ilk hədəf olaraq seçdilər və 2 gün 9 nəfərə qarşı savaşdım. Amma kimdir 9 nəfərlər? Kimdir 9 nəfərlər? Yəni şəkilləri atanlar. Şəkillər atanlar. Bir şəkildə. Amma nədənsə 6 gün arxa-arxaya mənim bir dənə şəklim atılmadı. Amma biz o şəkilləri atanları görmürük, onu göstərmirlər kim şəkillərdir. Yəni onlar görünmür. Şəkil atmış. Biri var ki, görünmür, bilirsən ki, 5 nəfərdir, amma kim, o nəfər qalıb. Hədəfin şəkli neçə ədəd çıxır? Hamı atıb bunun şəklini, bilirsən? Demək olar ki, əksəriyyət sənin şəklini atıb orada. Atmayıb. İndiyənə qədər mənim şəklimi bir nəfər atmayıb. Xatirə xanım, indiyənə qədər bir dənə adam mənim şəklimi atmayıb. Çünki atmağa cürət etmirdilər. Deməli, bu altdan-altdan gizli yəni... Bəli, orada... mənim hədəfə çevrilməyim son 2 gündə oldu. O da niyə? Çünki mən artıq başladım aqressiv danışmağa. Nə səbəbdən hədəfə çevrildin? Niyə görə hədəfə çevrildin? Ona görə ki, bəs İlhamə xanım qeyd elədi axı. Mən orada sözlərimlə mesaj ötürürdüm. Doğrudan da güclü rəqib, güclü rəqibi. Tez, yəni onlar da hamısına uğurlar arzu eləyirəm. Çox düz buyurdunuz. Orada... Yəni orada ağıllı bir plan cızılmışdı. Burada yəni da var ki, doğrudan da güclü rəqib aradan çıxmalı. Burada da var ki, Yusif, oyuncaq olmasan hədəfə çevrilirsən. Tamaşaçılar bunun şahidi olub, Vüqar müəllim. Bəli, orada 2-3 oyunçular olur hər zaman, hər bir maşın şoudu. Xatirə də bunu təsdiqləyə bilər. Xatirə onun xalqı açıdır, oradan maşınla çıxır. Və orada 2-3 oyunçu olur ki, hansı ki çalışır, öz ətrafına toplaşdırsın bu insanları. Onlara boz kardinal deyirlər də hər bir oyunda. O oyunçular hər bir oyunda var. Amma oyun onu göstərir ki, var kiminsə qruplaşmasına gedən oyunçu var, öz oyununu oynayan oyunçu. Və orada mən İlhamı öz oyununu oynayır. Rahidə Baxşovanın sənin haqqında o deyilməsi açın məni çox məyus etdi. Mən onu bilmək istəyirəm ki, orada nə olmuşdu. Çox məyus etdi. Orada nə olmuşdu, mən sizə deyim. Amma orada sənin orada onun üstünə çığırmağını tamaşaçılar gördülər. Sənin orada çığırmağı gördülər. Ona dalaşmaq da demək olmazdı. Ona dalaşmaq biz demək olmazdı. Biz yorğun şəkildə maşının ətrafında dayanmışıq gün orta saatlarında axşama doğru və xanım çıxış eləyir ki, maşının ətrafında dayanan xanımlardan biri mənə deyir ki, sən niyə mənim kimi dayandın, şəkil çəkdirdin. İnanın ki, heç o an yadıma da gəlmir. Çox belə cüzi yadıma gəlir ki, hə, zarafata məsəl üçün oturmuşsunuz belə, mən də eyni ilə oturmuşam. Ola bilər deyim ki, Xatirə xanım, mənim kimi oturmayın. Niyə mənim kimi oturmayın? Yox, oturmayın, yox. Nə yaxşı mənim kimi oturmuşam, bax belə, bu şəkildə. Çox cılız söhbətdir. Çox cılız bir söhbətdir, həqiqətən. Yox, biləsiniz necə, mənə cılız gələn ona böyük gələ bilər. Anlaşılır. Mən, bilirsiniz necə, doğrudan da o qədər çətinliklər görmüş insanam ki, hər bir insan kimi. Yəni, bu söhbətlər mənə toxunmaya bilər, amma Rahidə xanımın qəlbi incə ola bilər. Amma Rahidə ona toxuna bilər. Sakit adamdır. Hə, o mənə yaxınlaşıb ən azından o sözdən sonra deyə bilərdi ki, İlhamə xanım, mən sevmirəm belə şeyləri, mənə belə münasibət göstərməyin, zarafat edirsinizsə etməyin və s. Bunu əvvəlcədən öyrənə bilərdi, düzdürmü? 3 gün, 4 gün saxla özündə, sonra bir mövzu olsun deyə orada kameranın qarşısında. Orada hamı agresiv olur mənə bildiyim belə. Bəli, orada hamı agresiv olur. Biz belə gördük.
İnsanlar biz münasibətləri belə görürük. Məqam axtarır ki, kiminləsə münasibətləri pozulsun. Ki bilirsiniz necə rusların sözü var. Povod olsun ki, səbəb kimisə çıxartmağa, səbəb olsun. O səbəbi axtarırlar. O səbəbi də hər şeyin hamıdan aşağı mı görürdün orada? Ona görə yəni hamı səni orada təklədilər belə. Yox, mən heç vaxt özümü aşağı görmüşəm, nə yüksəkdə görmüşəm, amma kənardan elə görsənirəm həmişə ki, özümü yuxarıdan göstərirəm. Yüksəkdən baxıram. Kənardan elə görsənir. Yəni hər insanın bir fakturası var. Kənardan yüksək mənim. Sən kimə deyirsən? Sən də kənardan elə görsənirsən. Mən də elə görsənirəm. Bəli. Və ən sonda hər bir insan başqa cür yansıyır. Amma indi İlhamə xanım bir çox şeyləri, məsəl üçün mənə dedi maşında olan şeyləri, məsələn mən dəhşətə gəldim ki, də oradan da pərdə arxasında bəzi məqamlar olur. Amma görürsən bunu görürsüz, yəni bunu bilmir. Tamaşaçı bunu bilmir. Bax deyirsən İlhamə, yəni efirdən kənarda münasibətlər çox isti olur. Amma elə ki kameralar başlayır, kamera yanan kimi artıq hamı öz tamam başqa birisi. Mən onu bacarmıram. Bir iki dənə o kılıq deyirlər də, burada dişlər çıxır, yəni bircə o əski olur ki, çıxsın oradan və başlasınlar. Yusif bəy, o hamıya aid deyil. Yəni biz amma bu dəfə biz belə gördük iştirakçıları. Bu bizim komandada bu belə bir şey yox idi. Mən elə deyiləm. Mən orada hətta Əli Mirəliyevi belə tanımadım. Əli çox sakit durdu. Əli nə başqa. Mən orada heç kəsi olduğu kimi tanımadım. Yəni tamam başqa. Bilirsiniz necədir? Bax orada bir söhbət çıxdı. Mən istəyirəm tamaşaçılar da bunu bilsin. Hədəf qurulmuşdu səhər tezdən. Hətta biz çəkiliş vaxtı belə olur. Danışılır ki, atırıq Xatirə xanımın şəklini. Xatirə bilirsən ki, sənin şəkli atırıq, Xatirə razılıq verir. Hədəf kimdir? Qadınlar rahat olsun, kişini çıxardacaq. Kişi kimi söz verirəm. Aha. Kişi kimi söz verirəm demək mən qadına belə çətindir, çünki o söz çox ağır sözdür. Və kişilər o sözü deyəndən sonra o sözün ağırlığını çiynində daşımalıdır ki, bu məsuliyyəti bir çoxları dərk etmir. Kimə aiddir bu? İndi o sözü yəsi götürür onsuz da. Digər tərəfdən, qadınlar artıq rahatlanır ki, hə, hədəf qadın deyil. Aha. Axşam gəlir və o sırada planlaşdırırlar ki, bilirsən də nə eləyəcəksin, çıxır. Aha. Hədəf kimdir? Deyir, hədəf səs biraz geçsin zaman, mən deyəcəm, baxır, səsə baxır. Mən deyəcəm, yəni onu kimə deyəcək, kim deyəcək? Yəni, hədəfin adını sonra açıqlayacağım deyir. Aha. İlk başda başlayırlar səs yığmağa, hədəfi demirlər. Sonra görür ki, hədəf səs azalır, deyir, hədəfin filan kəsir. Amma Hüseynin əvvəlcə hədəfi sən deyildin. Yox. Sən deyildin. O zaman yo, Hüseynin ola bilər ki, Hüseyn oyuna çıxan kimi dedi ki, İlham ədə. Bilirsincə, mən o uşağı tanımıram həqiqətən. Mənim üçün uşaq yaşına görə deyirəm, üzrlü hesab eləyirəm. Sadəcə o insan o şoya gələn gündən, hətta mənim əlimdən tutub o şoya dəvət eləyən gündən belə deyirdi. Mən sizdən qorxuram İlham xanım. Niyə qardaş, mən adam yenəm, nəyə, mənə niyə qorxursan? Həyatda ilk dəfə də mənlə qarşılaşırsan, sən mənlə niyə qorxmalısan, buna bir səbəb varmı? Kim bilir sən necə baxmısan ona? Tərs. Mən nə mənada? Baxışlarım yəni o mənada ki, güclü rəqib. Sən elə bir blogeri qorxutmusansa, yəni, deməli o mənada güclü rəqib. Vüqar, sən elə bir blogeri qorxutmusansa... İnsan çox... güclü rəqibindən əslində qorxmalıdır da. Onda qorxmalıdır. Ola bilər ki, çəkinirdi səndən haradasa, sənin o fakturandan, sən həkimsəndə oturub amirana danışığını görürsən. Yəni, biri çıxıb deyəndə ki, Xatirə xanım, orada bir an oldu. Çıxdılar, dedilər ki, rəqibimiz kişidir, o anda Hüseyin atılır ki, mən kişi deyiləm, mən oğlanam, mən cavanam. Yəni, bu insanlarla mən yola gedə bilməzdim, üzr istəyirəm hamıdan. Və orada bir davanı da vurğuladılar ki, sanki mən Urana salam verməmişəm. Bəli, bax, o salam söhbəti. Əslində, o salam söhbəti deyildi. Hədəf, o gəlib sənə salam vermək istədi. Fərid məni hədəfləmişdi. Əlini uzatdı sənə. İlk hədəf olduğum gün Fərid məni hədəfləmişdi, qurt. Bəli. O sırada hamı Fərid qalsın, İlhamə getsinə səs istəyirdi. Və o səs istəyənlər sırasında Uran da var idi. Aha. Siz təsəvvür eləyin. Yusif müəllim, siz hədəfsiz, mən də çıxıb deyirəm ki, Xatirə qalsın, Yusif getsinə səs istəyirəm. Səbəbi aha, də hər nə bəhanə olursa olsun, Rahidəyə qarşı köbutluq, indi bu kişidir, qadın bəli, qadına qarşı savaşıb. Yəni bizim davamızı kişilər nədənsə müzakirə eləyirdi, içi Cavidan qarşı, sağ olsunlar. Yəni imkan vermədilər ki, əgər Rahidə xanım mənlə bir düşmənçiliyi var idisə, özü mənlə mübarizə aparsın. Bizim Rahidən olan söhbətimizi gah Cavidan dedi, gah Uran dedi, gah digərlər dedi, yenə də alacan sağlığı versin, mən bir söz demirəm. O sırada mən qalib gəlirəm, sağollaşırıq, Fəridi yola salırıq, giririk, artıq sağollaşdıq, tamaşaçılar getdi, biz də getdik bizə ayrılan bir otağa və orada mənim getməyimə səs istəyən insan gəlib əl uzadır.
O əli kim sıxar? Mən insanlardan soruşmaq istəyirəm. Sən əli geri qaytardın sən. Mən əli geri qaytardım. Aha. Ondan sonra gəldilər mənim üstümə düşdülər ki, niyə sən əli geri qaytardın? Niyə belə kobudsan və s. Uran, rapper. Əvvəl. Biz, əziz tamaşaçılar, biz bu söhbəti davam edəcəyik. Hazırda gəlin bağlanan reklama, reklam fasiləsindən sonra digər qaranlıq məqamlar açıq gətirəcək. O kimdir işdən uzaqlaşdıran kəs? Bax, irəliləyən dəqiqədə olacaq. İndi reklam var. Ondan sonra da həyəcan, gərgin anlar, üzə çıxan məqamlar. Maşın şovunu yenicə tərk edən aparıcı İlham Əbədəlova studiyamıza gələcək. O, hansı qaranlıq məqamlara aydınlıq gətirəcək? Diqqətiniz bizdə olsun. Birazdan çox sirlər açılacaq.
Tərs. Bravo. Bir də bravo xatirə. Səsinə sağlıq. Səhər-səhər belə canlı ifa etmək. Bəli. Əziz tamaşaçılar, verilişimi davam etməkdə və yenə də İlhamə Bədəlova. İlhamə. Yenə də hədəf mənəm. və bizim Instagram səhifəmizə hazırda yazırlar ki, Roza Zərgərli səndən qorxduğuna görə səni oradan çıxartdı. Yox, deməzdim. Roza çox yaxşı oyunçudur. Həqiqətən. Və oyuncu mən güclü... yoxsa oradakıları oynadan? Elə oyuncu elə oynadır oyuncudur da. Oyuncu oynadır da. Oyuncudur. Və məni ilk növbədə sağollaşıb yola salmaq hamıya sərf eləyirdi. Və elədilər də istədiklərini. Yusif bəy, maşın oyununda qorxmaq söhbəti deyil. Orada udub uduzmaq, yəni orada qorxma, orada hamısı gözəl-gözəl xanımlardır. Ondan sonra özlərini, sözlərini bilən, tanınmış. Sadəcə olaraq orada qorxu yoxdur. Orada özünə güclü rəqib bilir, bəli, çıxardır. Yəni bu normal. Uduzmaq qorxusu vardı. İlhamədə yox. Amma bir şey var. Bir şey var Xatirə xanım. Məsəl üçün, siz məni güclü rəqib bilirsinizsə, onda siz məni hədəf almalısınız. Kiminsə əli ilə və bir neçə adamın əli ilə. İş o böyük artıq. Də orada. O doğru deyil. Rozda kimin əli ilə onda səni vurdu? İş qurulu orada. Blogerin əli ilə, Hüseynin əli ilə mi vurdu səni, Roza? Bəli. Anlaşıldı. Roza, Zərgərli, Hüseyin əli ilə. Əslində orada tək Hüseyindən söhbət getirdik. Hüseyin əli ilə sonra Azər axşamı. Mənim adımı açıqladıqdan sonra çox-çox özür istəyirəm. Mənim adım açıqlandıqdan sonra İlhamə getsinə digər iştirakçılar səs istəyirlər. Azər axşam da şəxsən mənə özü açıqlamasında dedi ki, Uran da onu Roza Zərgərlinin əli ilə vurur. Onun əli ilə, Uran da. On bacarır, yəni ona görə deyirəm ki, onda belə ki, Roza Zərgər idarə edirdi orada. Müəyyən bir qrup elə mi? Hal-hazırda müəyyən qrup idarə edir. Ona görə eşq olsun. Demək əslində normaldır. Burada belə bir şey yoxdur. Bizdə də var idi. Biz də idarə eləyirdik. Bir də Yusif, mən tamaşaçılara da bir məqamı aydınlıq getirmək istəyirəm. Demək, çox maska-maska söhbətlər olur ki, orada gedirsən, maskalar cırılır və s. və ilaxır. O birisi nədən irəli gəlir? Məsəl üçün, hansısa bir tanınmış insan, tanınmış sima, toya gedirsən, hansısa bir verişə gedirsən, maksimum 1 saat, 2 saat efirdə olur da, düzdür mü? Amma maşında və o 1-2 saat o Qollivudka, Ulubka deyilən bir şey var. Yəni, özünü belə aparır. Özü kimi aparmır da. 99% deməli elədir. Başqa bir kəsə. Maşında o mümkün deyil. Maşında 1 saat, 2 saat özünü başqa cür apara bilərsən. 1 gün, 2 gün, 3-cü gün artıq özün kimi olursan. Ona görə oyunçuların ən böyük səhifi odur ki, əvvəldən o özün kimi olmalısan. Misal üçün, mən elə özüm, mən necə burada olaram. Küçədə, maşında. Mən bir də xahiş edirəm, bir dənə də sözü. Maşın şovda çox vaxt məqam olmur danışmağa o barədə. Mən üzümü tuturam bütün burada maşın şovunun iştirakçıların keçmiş, gələcək, indiki. Bir sözü sizdən artıq dərəcədə xahiş edirəm. Bu maşında girirsiniz, danışırsınız. Ay nə bilim, söhbət edin, kimdənsə kimsə irad tutursa, desin ki, dünən mənə pis baxdın, sırağa gün maşında belə səhv elədin, bugün səhər-səhər belə elədin. Amma 15 il bundan qabaq nə olub? 1952-ci ildə filan kəsi işdən çıxardın. Köynə paxırlar ortaya çıxdı. Nə bilim, 55-ci ildə belə oldu, 69-da belə oldu, mən 3-cü sinifdə səninlə oxuyanda belə deyirdin, mən baxçaya gedəndə sən mənə belə problem yaşayırdın. Yəni, şov xarakterlisi deyə belə söyləyirlər. Ancaq maşında problemləriniz, nə problemləriniz varsa, hansı kamera, bura baxmaq lazımdır. Yəni, maşında olan problemlərinizi çürüdün. Heç kəsə maraqlı. Özünüz də çox cılız görsənirsiniz. Haçan başlayırsınız ki, nə bilim, neçə il bundan qabaq, 20 il bundan qabaq sən filan şey eləmişdir. O filan şey heç kəsə maraqlı deyil. Vüqar, İlhamə, deyilənə görə orada Aytən, Mətanət, Roza, yəni reklam fasiləsində son dərəcə bir-birlərinə qarşı mehribandılar, can deyib can eşidirlər. Efirdə isə artıq bunun əksini görür tamaşaçı. Bu belədirmi, yoxsa yox? Bəzi hallarda elədir. Elə məni əsəbləşdirən də odur. Bilirsiniz necə xasiyyətdə insanlardır? Bir çoxları hamısına şamil eləmirəm, çünki orada çox iştirakçı var, günahlarına girməyim. Yəni, efir başlayır, bir-birlərinə lazım olan kəlimələr, ifadələr. Kameraya oynayırlar sadəcə olur. İşlədirlər ki, biri digərinin əleyhinə, məsəl üçün, səs yıxsın, səs toplasın, bəlkə kimsə reklam xatirinə nə isə deyir, şov xatirinə, amma bilirsiniz ki, bizim, xüsusilə də mənim, reklama ehtiyacım yoxdur. Əlbət ki. Mən hər gün 2 saat efirdəyəm. Digər tərəfdə, məsəl üçün, və orada bir şey mənə təəccübləndirdi, bilirəm reklam vaxtıdır, bir şey təəccübləndirdi. Kameranın qarşısında efirə bir-birlərinə lazımsız kəlimələr, ifadələr işlədirlər. Reklama ayrılandan sonra qayda belə eləyir, nə dedim mənə, yaxşı elədim. Allah, Allah.
Və mən o insan ola bilmərəm, üzr istəyirəm. İş budur. Və İlham və İlham gündəmi alt üst eləyən bir saniyə, gündəmi alt üst eləyən internetə xatır üzr istəyirəm. Gündəmi alt üst eləyən Roza Zərgəlin bir ifadəsinə açıqlama istəyirəm səndən. Sənin öz işçini işdən çıxartmağın və həmin işçini Roza Zərgəl işə götürdü. Bax, bütün bunlar niyə görə oldu? Bütün bunlar haqqında məlumatınız olmaq istəyirsə, o zaman biz izləyin, hazırda biz bağlanırıq reklamlara. İndi isə, əziz tamaşaçılar, mən bayaq söyləmişdim İlhamə Bədəlovaya Roza Zərgəlinin söylədiyi o ifadə. Mən şokdayam, e? Bəli, bəli, o ifadə. Sən öz xəstə işçini işdən çıxartdın, mən onu işə düzəltdim, onu işlə təmin etdim. Bunu açıqlama ver, çünki bizim İnstagram səhifəmiz yazılır, mənə nə qədər zənglər daxil olur. İlhamə, bunu açıqlama ver, çünki o kimdir, sən güya ki işdən çıxartmışsan, amma Roza Zərgəli xeyrxalıq edərək bir Mad Tereza olaraq, Tereza anı olaraq onu işə düzəldib. Olsun, davam eləsin Mad Tereza olmağına, alacağın sağlığı versin. Mən o adamın adını çəkmək istəmirəm, çünki günün bugün biz onunla münasibətdəyik. Qardaş kimi candan çox istədiyim bir insandır. Mənim işçim olmayıb o, mənimlə bərabər işləyən bir insan olub. Yəni, mən insanlara sual vermək istəyirəm. Mən televiziyada elə bir səlahiyyətli nümayəndə deyiləm. Mən kimsə işdən çıxarda bilərəmmi? Hə, mən production-am. Ola bilər. Mən gəlib deyə bilərəm ki, məsələn, Xatirə xanımla mənim iş birliyim alınmır, işləyə bilmirik. Bizdə bilirsiniz ki, ATV kanalında bir müxbir bir çox verilişdə işləyir. Bir prodüser, bir neçə verilişin prodüserdir. Operatorlarımız bütün verilişlərdə işləyir. Yəni, burada şaşki, şaxma, taxtası kimi hamı bir-birinə kömək əlini uzadır. Yəni, amma bu demək deyil ki, məsəl üçün, həkim sən verilişində kimsə işləmirsə, mən onu işdən çıxartdım, başqa verilişə getdi, belə bir şey yoxdur. Və o insan bir müddət işlədi bizimlə, sonra çıxdı getdi. Yəni, ixtara düşdü, bir çox işçilər kimi çıxdı getdi. Və gedəndə də yəqin hər halda Roza xanımın yanında işləyib. İndi burada belə bir şey var da, Yusuf müəllim, mən qarşımda duran insanı nə etməliyəm? Bundan sonra gedim tibbi analiz eləyim, baxım görüm onun arasında limfa düyünləri şişib, mədəsində xora var, yoxdur. Ona görə mi davranım? Yəni, bu doğru bir ifadə deyil. Yəni, bunu bir silaha çevirmək ki, hə, sənin yanından çıxan insan gəlib mənim yanımda işləyir və sən onu işdən qovmuşsan, xəstəliyinə görə qovmuşsan deməsi çox böyük bir səhv idi. Mən günü bugün də Roza xanımdan üzr istəməyini istəyirəm. Çünki siz özünüz də həmin o sözü gedən şəxsin telefon danışığını eşitdiniz. Bəli, qulaq asdım. Eşitdiniz. Çox, deyərdim, son dərəcə neqativ fikir. Roza xanımın ünvanına son dərəcə neqativ fikirlər söylədi. Hətta xəbəri olmadığını dedi. Hətta dedi ki, nəyə görə məndən bəhs elədi. Gəlin belə danışaq. Sağlamlığı sarsılan insan artıq çox böyük bir sarsıntı keçirmiş bir insandır. Ona ikinci dəfə zədə vurmaq olmaz. Psixoloji zədədən, zərbədən gedir söhbət. Olmaz. Yaxşı insansan, yaxşılıq eləmirsən, qoy mən pis olum. Sən yaxşılıq eləmirsənsə, bunu sonuna qədər elə. Amma bunu, yəni, səhvən mənə silah olaraq doğrultmaq, çünki hamı bilir ki, sağlamlıq problemi olan insana ilk əl uzadan mənəm. Məni elə təbliğ, yəni insanlara təqdim etmək çox böyük bir səhv idi. Mən ondan böyüklük gözləyirəm, baxmayaraq ki, mən ondan yaşda böyüyəm, yenə də məndən üzr istəsin. Çünki o çox böyük səhvə yol verdi. Sən ixtiyarın var mı məhkəməyə verməyə, müraciət etməyə? Var, əlbəttə var. Amma mən Rozova ilə çox gözəl münasibətdəyim. Baxmayaraq ki, orada bütün insanlar mənə qarşı çox yanlış hərəkətlər elədilər. Mən yenə də gedəndə hamı ilə vidalaşdım, öpüşdüm, görüşdüm. Roza ilə yox. Elə Roza ilə görüşdüm, görüşdüm. Necə qəbul etdi öpüşü? İki bacı özləri anlaşa bilərlər də. Onlar öyrəşi bilər. Məhkəmə 10-cu adam gəlib neynəyəcək, özləri əlləri. Əslində, bəli, mən də istərdim olsun, amma hər halda burada... Yəni, özləri deyirəm, anlaşa bilərlər. Yəni, məhkəmə, məsəl üçün, biz ikimiz dalaşırıq da indi səndən, Allah uzaq eləsin. İraq olsun. Yəni, 3-cü adam gəlib neynəyəcək ki? Deyir, ətlə dırnaq arasına girmək. Yəni, ikimiz bunu həll eləyək. Sadəcə aramızda bir maşın 18 gündür, sonra maşından sonraki həyat var. Maşından sonraki həyatda mən inanam ki, Roza da tam başqa bir adamdır. Yox, yox, yox. Vüqar müəllim, mən özür istəyirəm. Burada bu milyonların qarşısında bunu deyim, etiraf eləyim. Hə, ola bilər, maşın şovdan sonra tək-tək o insanların salamını da alacam, salam da verəcəm, amma münasibət qurmayacam. Qura bilmərəm. Maşın şov böyük bir akademiyadır. Əlbət ki, sənə qarşı orada böyük agresiya var idi. Mümkün deyil. Agresiya böyüydü sənə qarşı. Mən onu hiss edirəm və açıq... Çünki orada elə insanlar var idi ki, onların hədəf olduğunu bilərəkdən mən hədəf göstərilən insanların şəkillərini atmırdım. Çünki bilirdim ki, məsələn, Qurt şəkilini atırmaq istəyirdi, Rozanı hədəf eləmişdi. Mən hər nə qədər Roza xanıma desəm də ki, səni çıxartmaq istəyir,
qurd. Onun şəklini atdırmaq istədiyə insanlardan fikrin yayındırdım. Və gəldi, nəticədə gördülər ki, Fəridin şəkli atılmayıb, tam tərsi başqa bir insanın şəkli atılıbdır. Fərid başladı sevinməyə və orada Roza ilə elə bir münasibət qurdu, sanki bunlar dostlar. Və orada mən ona görə Fəridə sual verdim ki, sən həqiqətən mi barışmısan? Və dönüb mənim üzümə dedi ki, hə, qızara. Bu bilsiz nə oxşayır, mən kameraya yaxından çəkməni. Sanki insan qarşımda oturub mənə deyir ki, sənin adın nədir? Mən də deyirəm ki, Gülçöhrə. Hansı simanalar o insan? Allah. Adımı İlhamə olduğunu bilə-bilə. Bax, mən o simadaydım orada. Anlaşıldı. Bugün... Keçmiş olsun. Yox, mən heyfslənmirəm. Yenə deyirəm, heyfslənirəm ona görə ki, keçən dəfə dəvət aldım, getmədim. Tam tərsi, kaş elə o vaxta gedərdim. Çox böyük bir psixoloji dərs aldım. Amma simaları tanıdın. Tanıdın. Bu ən böyük sən. Yox, orada tək-tək simalardan getmiş söhbət. Üzr istəyirəm, heç kəsin ünvanına nəsə mənfi, negativ fikir söyləmək istəmirəm. Orada söhbət bilsiz nədən gedir? İnsanlara... Çox da güvənmə dərsini aldım. Həyatım boyu güvənmədim. Yalnız ətrafımda çox yaxın insanlara. Bugünlük bu qədər əziz tamaşaçılar. Bugün bir çox məsələlərə aydınlıq gətirildi. Bugün haradasa İlhamə Bədəlova əhatəsində olan o söhbətlər bugün çözüldü. Bizimki belə idi. Sadəcə çatdıraq ki, sizə bəlli olsun ki, bu söhbətlərin sonu nə imiş və kamera arxasında olanlara aydınlıq gətirdi. Bugün Xatirə İslamın ifasını işdir. Qarabağ ansamblı uşaqlı mükəmməldir ifanız. Cavid, təşəkkür edirəm sənə. Mükəmməldir ifalarınız. Xatirənin o canlı ifalarına bayıldıq hamımız. Səsinə sağlıq, tərzin mükəmməl, hər şey mükəmməl Xatirə. Çox sağ olun. Gözəl... Mən də Qarabağ ansamblımıza təşəkkür edirəm. Mükəmməl. Ölkənin bir nömrəli səs rejissoru Cavid bəyə təşəkkür edirəm. Və hər kəsə təşəkkür edirəm. Maşın şovda da hər şey çox gözəldir. İnşallah. Bir məsələ oyuncu aparsın. Bir məsələ var.